Mən Nərgiz Əliyeva, Bakı Sağlamlıq Mərkəzi Reumatologiya Şöbəsi rəhbəri. Son zamanlarda aktual olan mövzularımızdan biri də bildiyimiz kimi dəniz sezonunun açıq elan olunması ilə bağlı insanların dənizə getməsi, xüsusən də reumatoloji xəstəliklərdə biz nələrə diqqət etməliyik deyə mövzulardır. Hansı reumatoloji xəstəliklərdən əziyyət çəkənlər dənizə gedə bilər? Hansılar daha çox diqqət etməlidir? Bu mövzu haqqında sizə məlumat verəcəm. Sklerodermiya xəstəliyindən əziyyət çəkənlər, qırmızı qurd işənəyi xəstəliyi, dərman vasitələrinin hər hansı birinin günəş enerjisi ilə qarşılıqlı təsiri olan reumatoloji xəstələr dəniz sezonunda günəşdən maksimum dərəcədə ehtiyat etməli və soyuq havalardan çəkinməlidir. Bəzi reumatoloji xəstəliklər, xüsusən sklerodermiya, dəniz sezonunda, mövsümündə suya girərkən əllərində qızarma, göyərmə, ağarma kimi şikayətlərin olması xəstəliyə aktivliyinin daha da artırılması ilə özünü göstərə bilər. Qırmızı qurd işənəyi xəstəliyi isə bildiyimiz kimi ultrabənövşəyə şüaların təsiri ilə aktivləşə bilir və həmin aktivləşmə nəticəsində istifadə etdiyimiz dərman vasitələri yetərsiz qala bilər və bu qırmızı qurd işənəyi xəstəliyiniz əgər remissiyadadırsa, daha çox aktivləşməsinə və dərmanların gücsüz qalmasına səbəb ola bilər. Bir digər reumatoloji xəstəliklər qum üzərində oturmaq, uzanmaq və ya isti quma ayaqları örtmək məsələləri. Bu isə reumatoloji iltihaplı reumatoloji xəstəliklərdə, xüsusən royal SCRP-si yüksək olan xəstəliklərdə ümumiyyətcə məsləhət görülmür. İsti prosedurlar, isti vannalar, isti masajlar, yağlar, ümumiyyətcə isti halda dəriyə təmas edəcək və ya ağrıyan oynağınıza təmas edəcək heç bir şeyi reumatoloji baxımından məsləhət bilmirik. Hər kəsə xoş istirahətlər.